Super. Sağ ol. Hasan balığa, gül balığa, komut balığa, gül balığa atarsınız, yapsınız. Bütün dostları salamlayıram. Elə balam məktəbinə yaxşı qiymət verənlərə salamlayıram. Çox sağ olsunlar. Yəni gördüyünüz işlərin hamısı burada göz qabağındadır. Şubalan kəndini salamlayıram, Abşerin torpağını. Rüfat balığa, inşallah gün o gün olsun ki bu karona yığılsın, sən də gəlib, bax bir sinif yollaşlarla, Həsən balayla, Umut balayla bir yerdə oturub, bir yerdə ifa edəsən. İnşallah. Bütün dostları, qardaşları salamlayıram. Şalom aleyküm, bizlər, Sergey Davudov, Privestuyun tibi, Qorot Arad, Masterclass, Sergey Davudov, Naş Duruk, Naş Brat, Naş Çeni, Çuluyu tibi, Belgiya, Privestuyun, Giya, Qamarcoma, Naş Duruk, Naş Brat, Naş Çeni, Дай Бог всем здоровья. Allah can sağlığı versin. Elbala məktəbi, bax budur. Yəni tək regionumuzda yox, regiondan qıraqda. Yəni bilirsiniz, çox sözlər var. Bizim üstümüzdə çox gəlirlər, bilirsinizmi? Orada, yəni sənətkar gərək anadan sənətkar da ola. Müəllim də anadan müəllim ola. Bəli, Allahın bu ilk gününə çox şükür ki, əlimiz əlimiz tutur. Bütün dostları, qardaşları, Allah hamısına can sağlığı versin. Bizə yaxşı qiymət verənlər. İşimizin başındayıq. Sağ olsunlar hamısı. Tamam.